yaxınlarda ata olan gənc müğənni Emil Bədəlov uzun müddətdən sonra yenidən yeni layihələr üzərində çalışır. Yəqin başı öz uşağına qarışmışdı. Hal-hazırda onun ekskluziv açıqlamaları və nə ilə məşğul olduğunu bilmək istəyirsinizsə, onda diqqətiniz sujetimizdə olsun. Gənc müğənni Emil Bədəlov borca düşdü. Bu haqda bütün saytlar yazdı. Müğənninin 100 min borcu olduğu iddia edildi. İnsana olur. Borc ümumiyyətlə mənim üçün böyük bir dərd olan bir işdir. Yayılan bütün bu şayələrə Emil onlarda son qoydu. Yox. Mən ümumiyyətlə borc götürməyi xoşlamıram. Nifrət elədiyim iş odur ki, kimi sayanda boynu pükürə qalmaqdır. Heç bir insan çıxıb bugünkü gündə deyə bilməz ki, Emil Bədəlovun mənə borcu var. Mənim heç kimə də borcum yoxdur, heç kimə. Bəli, tanıyıram insanlar ki, bu show biznesdə yenə də deyirəm. Tüm gün efirlərdə mənəm deyirlər filan belə iş qırqızıb belə. Amma inanın Allah ki, elə bir borcları var ki, küllü miqdarda o heç lazım da deyil. Ucuzda olsun, mənim olsun. Yenə deyirəm, mən heç kimə borcum yoxdur, əminliklə deyirəm və şükürlər olsun ki, mən yalan danışmamışam, mən tanıyanlar da bilir. Açıq sözlü ifaçı dilini dinç saxlamayıb, ürəyini onlara boşaltdı. Mən bunu həmişə qeyd eləmişəm, hər bir efirdə qeyd eləmişəm. Mən heç vaxt çalışmamışam ki, mən elə bir ulduz olum ki, mənim şəkillərim divarlarda, kitablarda, şokoladlarda olsun. Mən həmişə istəmişəm, mən sevilən müğənni olum, mənim kütürəm olsun, mən sevsinlər. Neçə ay bundan qabaq Kərpələng adlı mahnı oxumuşam. İndiyənə kimi o mahnı ilə mən hara gedirəmsə o mahnı istəyirəm. Kərpələngim uçdu hara, düşdürəmi baxıb-baxıb, həmişə bəxtim olub qara, təkcə qartıza vaxt çıxıb. Qalmaqallardan yan qaçsa da, Emil deyəsən bu açıqlamalardan sonra şov aləmində özünə dost yox, düşmən qazanacaq. Kiməsə daş atmıram, yəni sadəcə olaraq elə insanlar var ki, biraz bizim sənətdə, şov biznesdə. Populyar olmaq üçün elə məqamlara əl atırlar ki, o biraz şəxsiyyətə toxunulası bir işlərdir. Mən tək olmuşam bu sənətdə həmişə, mənim yəni nə dayağım olub, nə yəni belə bir sponsorum olub, nə bir mənim üçün gətirib. Bu bayan olur ki, get konsert elə, get klip çəkdir filan belə elə, hər şeyi öz gücümlə eləmişəm. Dəfələrlə görmüşəm, bugünkü gündə elə bir insanlar var ki, çox populyardırlar, amma kütlə arasında zərrə qədər də nüfuzları, hörmətləri yoxdur. Mənim üçün elə, yəni ulduzluq, mənim üçün elə şöhrət lazım deyil. Valla mən elə insan tanıyıram ki, evi eşiyi yoxdur, 150 minlik maşın sürür, kredit içindədir, borç içindən, amma evi yoxdur, ailəsi kiriyə qalır. Ona görə belə şeyləri mən xoşlamamışam, xoşlamamışam. Püskürən Emil vaxt tapıb yeni mahnısından da danışdı. Yeni bir mahnı ifa eləmişəm, Ana adlı mahnı. Musiqisi yeni Hacı Nazimə aiddir, sözləri isə mərhum şair Şükürxan Lorubay. Ana, ana, bu sentyabr aylarında ərsə çıxacaq, çünki mövsümlə əlaqədar biraz həzm mahnıdır. Sakitçiliyi ilə şov meydanında bir çoxlarına nümunə olan sevimli müğənnimiz Emil Bədəlov.